30 sentyabr 2021-ci il, saat 10:30. Hörmətli izləyicilər, bura Yardım rayon Tarixyaşınaslıq Muzeyi və muzeyimizin ekspozisiyası, o cümlədən muzeyimizin yardımlı incisi olan, yardımlı təbiətin özündə ehtiva edən təbiət bölməsi. Qonaqlarımız isə turistlərdir. Rusiya Federasiyasının vətəndaşlarıdır. Onlar turist kimi Azərbaycana gəliblər. Verdiyi məlumatdan bəllidir ki, onlar turist kimi Azərbaycana gəliblər. Bilmirəm nə işinə, amma belə deyirlər. Və o cümlədən də onların yolu cənub bölgəsinə düşüb və Masallıda özlərinin dediyinə görə maraq xatirinə bir yol ayrıcında bəlli olub ki, bu yol ayrıcı Dağ rayonu olan yardımla gedib çıxır. Və qərara gəliblər ki, bu dost yardımlıya tərəf gəlsinlər. Bu təbiət gözəllikləri onların maraq dairəsində olub. Rayonumuzun yardımlı şəhərini biraz gəziblər bundan əvvəl və təsadüfən bizim həm yerlərimizdən soruşanda ki, muzey, əlbəttə bunlar muzeyi maraqlandırıb. Ona görə də qərara gəliblər ki, bax, burada muzey. Ünvanımızı tapıblar. Biraz əvvəl ekspozisiyamıza baxdılar. Maraqlı söhbət olduq. Və təbii ki, biz də qərara gəldik ki, bu anları həm göstərək ki, biz doğrudan da həm də turistləri qəbul edirik. Yardımlı tarixin özündə ehtiva edilən yardımlı muzeyi həqiqətən gələn qonaqlar üçün maraqlıdır. İndi onların öz təəssüratlarını bölüşmək qərarına oldu. Дорогие друзья, приездом в наши районы, в наши музеи. Спасибо. Мы группа туристов, спортсменов из России на велосипедах приехали посмотреть Азербайджан. Побывали во многих городах, мы проехали Баку, Линкорань. Но очень хотелось побывать именно в горной части. Вот мы специально приехали через Лерик сюда, через горы, проехали, приехали в Ердемлы, и, конечно, очень интересный район, очень хорошие люди, очень красивые места. Вот, и нам хотелось, конечно, посетить музей, который здесь находится в Ердемлы. Специально мы искали, спрашивали у людей, вот они сказали, что вот здесь находится музей, можно прийти посмотреть. Вот. Ну и экспозиция, конечно, интересная. Посмотрели все древности, все геологические раскопки, интересные вещи. Вот. Много интересного увидели. И даже увидели свой тульский самовар у вас в музее. Очень здорово, очень приятно. Вы сказали из Тулы, да? Из Тулы. Тула, который оружейный завод, если в советское время популярный. Сейчас тоже, да. Оружейный завод. Тульский пряник, тульский самовар. Спасибо вам, дорогие друзья. Очень нам понравилось. И главная достопримечательность Азербайджана – это ваши люди. Везде нам помогали. Лепешками, водой, кров, хлеб. Большое спасибо. Азербайджанский народ всегда был гостеприимный. Наши нации, наши народ вообще исторически вот так везде я не только русские и даже всех наций всех народов, когда приедешь в Азербайджан, очень гостеприимный. И наши край тоже, наши люди тоже. Спасибо вам. И вам спасибо.